Salam dostlar, bugünkü dərsimiz bizim arraylardan olacaq, masiflərdən və gəlin biz birinci neyini, gəlin o bir blokunu açaq, dibi bir blokun, üzr istəyəm və bura bir masif əlavə eləyək. Deməli, adını qoyaq, məsəl üçün R complex data type array və burada yadınızdadırsa bir dərsdə sizə bunu izah eləmişdim. 2.50 dənə elementimiz olacaq və bunun type'ı olsun int. Tamam, bunu save eləyək, bağlayaq, yaxçın. Tamam. Və indi gəlin bir dənə funksiya yaradaq, fb3 olsun, function block daha doğrusu və adını qoyaq connection r olsun, oku basırıq və açaq bu function bloku. Və burada dostlar, function blockda biz nə edirik? Elə birinci parametrdə ində yaradaq bir in1 və bunun data type'ı olsun bizdə array. Və burada nə yazırıq dostlar? Burada eyni cür yazırıq. Biraz fərqi ondadır ki, type'ın birinci sətrin özündə yazırıq 50 və type of int qoyuruq və enter basırsınız. Burada dostlar görməsəz tam var, yuxarıdan böyüdə bilərsiniz və gəlin bunu nədə istifadə eləyək. Tutarım ki, gəlin bir add əməliyyatı olsun. Add əməliyyatları bizdə integer functionda olur və bura bir add əlavə eləyək və bura 30 duraq, deməli insert symbol int1 olsun bizdə dördüncü ilə tutarım ki 4 ilə 5. Burada dostlar fikir versəz, mən özüm deməli burada DS işarəsi qoyuram. DS işarəsi qoymazsaz nə baş verəcək? Baxın, tutarım ki, burada 5 yazırıq, məsəl üçün 5 yazdıq, bağladıq, bunu enter basırıq və burada görürsünüz boş belə bir sətir gəlir. Bu sözün açığı bilməm, təzə versiyalarda bəlkə artıq ləğv olunub, amma burada bu problem verir. Siz nə etsəz belə yarada bilməyəsiniz datanı. 7 qoyuram, məsəl üçün olmur da. Lap belə yerdə bu pəncərəni də bağlayaq, bir dənə tap burada qalsın. Məsəl üçün yenə 7 eləyəm, ya 6 eləyəm, fərqi yoxdur, 6 eləyim. Yenə yaranmır, işinə boşda qalır. Ona görə də burada deməli yaradanda inti seçəndə bax, bura DS qoyun. Tamam, bura gəlin 5 qoyaq indi, 5 enter və çıxışı da yazaq, məsəl üçün 6-ya. Burada yazaq DS in 1 6 olsun, 6. Tamam. Və indi gəlin bunu save eləyək. Yes. Tamam, errorumuz yoxdur. Gəlin OB1 blokunu açaq. Open object. Buranı bağlayaq. Tam bir dəqiqə dur, baxın bizdə nə idi? Bu bizdə motoru idi. Tamam, bunu bağlayaq. Yeni network yaradaq. Network və burada bizim function bloku seçək. R əlavə eləyək bura və burada gəlin bizim data bloku əlavə, masivi əlavə eləyək. Insert data 1 nöqtə
.r. Baxaq görə gələcəkmi yoxsa. Tamam, gəldi, bizim masivimiz yerindədir. Və gəlin bunu save eləyək yenidən. One more is not filled on. Tak, bir dəqiqə. Biz bunu EBOK-da yaratmışıq. Mən onu istədim. Funksiya da göstərəm. EBOK-dur, dursun, DB4 olsun. Yes. Save eləyək. Və burada dostlar, gəlin biz ilk öncə neyək sizlə monitor modify variable seçək və ayda belə seçə bilməyik. Tamam. Yaxşı, gəlin start verək, oradan əlavə eləyərik bizim deməli monitor üçün variable'ları, dəyişənləri əlavə eləyərik. Bu bir dənə şəbəkə modullarını da yoxlayım, bunu bağlayam. Mən də həmişə dediyim kimi burada virtual maşınlar var. Tamam, VM, KVM söndürdü, enable eləyək bunu. Bunu bağlayaq və simulatoru yenidən start verək. Yes. Yalan configuration model. Yes. Ok. Yes. Yəni PLC-ni yoxlayaq. PLC hal-hazırda işləyir. Gəlin indi bizim deməli FB3 funksiyasını açaq. Və burada PLC monitor modify variable buranı biraz da burada bir funksiya düzdür. Buranı biraz qaldıraq belə. Və burada dostlar yadınızdadırsa biz necə əlavə edirdik. Bir dəqiqə. Biraz böyüdüm belə. Böyüdək belə və burada nə yazırıq? Yadınızdadırsa nətər gəlir. Deməli bizim data blokun adı nə idi bizdə? Data 1. Data 1. Yəni böyük hərflə yazırıq. Data 1 nöqtə arrayın adı, masivin adı R. Və bizə lazımdır hansı elementdə? 4, 5, 6. Deməli yazaq. Gəlin 4 ilə 5-i yazaq. Və gəlin indi bu adresi kopya eləyək. Tam paste eləyək və burada bunu qoyaq 9. 9 olmayacaq. Bu dostlar intdə bizdə 2-2 getməlidir. Ona görə olacaq deməli 8-10 olmalıdır. Bəli, düz dostlar 5-ə gəldi birbaşa və bunu dəyişək eləyək decimal və buranı decimal eləyək və indi isə deməli biz nə edirik? Deməli biz dostlar birinci bizim funksiyanı gəlin monitoring modu çevirək. Tamam, bütün dəyərlər sıfırdır və burada da eyni açıqımızı və buranı tutarım ki eləyək 20 eləyək. Enter basaq və burada modify 20 gəldi, burada da dəyişdi. Və buranın məsələsini eləyək 40 enter və modify eləyək və bu dəyərlərimi işləyir. Yəni funksiyanın masivlərin bir idarə etmə üsulu da budur. Əsas sizə demişdim, trendlərdə daha çox istifadə olunur. Yaxud da eyni cür alarmlar gəlirsə orada istifadə edə bilərsiniz. Və növbəti dərsdə indi dəqiq deməyəcəm. Ola bilsin ki, Windows-a başladıq, ola bilsin ki, PLC-lərlə əlaqəni qurmağı
elədik, amma PLC-nin əlaqə qurmağı da Vinsin tərkib dərsi kimi edəcəyik. Təşəkkür edirəm hamınıza, çox sağ olun dostlar.